Ağcabəd rayon mərkəzi xəstəxanasında ölüm hadisəsi baş verib. Ağlam rayonunun Əhməd Ağalı kənd sakini 1993-cü il təvəllüdlü Süleymanov Elçin İsmixan oğlu bağırsaq uzanması xəstəliyi ilə Ağcabəd rayon mərkəzi xəstəxanasına müraciət edib. Yaramış vəziyyətin daha kəskinləşməməsi üçün həkimlər onu 3 ay bundan əvvəl əməliyyat edib. Ancaq ilk əməliyyat uğursuz alıb. Daha sonra 24 yaşlı gənc 17 gün ərzində 3 dəfə əməliyyat otağına girməli olub. Lavazimatlar vardı, hamısını cimizden aldık. Axırıncı səfərdə hava balonunu gətirdik, dediler ki, artık da bu gecdi, ehtiyac deyil. Uşaq bir gün ondan qabaq komiya düşdü, bir gün də gizlətdilər bizdən, təzəmizdən nə lavazimat lazımdı, yenə aldılar. Sonra da bizə məlumat tanımlar ki, bəs gecdi, girişib, nə əlimizdən gəldi, elədik, mümkün olmalı, uşaq dünyasını dəyişdi. Qanaxma, uşağı həkim sələnkarlığına, yaxşı baxmadıqlarına görə qanaxmadan uşaq rəhmətə getdi və bizim gözümüzün qabağında anası dedi ki, bu şılanqlar psulkaların içində olub qanla gəldi, otdu, şılanqları kəsdi, işbirislərindən çəkdi, tökdü yerə, sestralara çığırdı ki, bu qanı götürün, yığışdırın buradan tez, budur, odur, litr yarım qan çəkdilər, uzi gəldi, yoxladı, dedi qaraciyərlə dalağın arasında litr yarım maya var. Bana da dedi ki, gəl bıçağı verim, apar ver ona, sabahsı gün dəlil sübut. Ailə üzvləri iddia edir ki, Elçin Süleymanov sonuncu əməliyyatında qan itirmədən, daha doğrusu həkim səhlənkarlığından dünyasını dəyişib. Faktla bağlı Ağcabəd rayon prokurorluğunda araşdırma aparılır. Cabir Məmmədov, Şamxal Cəlliloğlu, Səs TV, Ağcabədi.